Hər bir işdə uğur və nailiyyət əldə etməyi bacaran gözəllik layihəsi. Tanınmış işgüzar xanım Ruhi Əliyevanın səs sorağı növbəti dəfə qardaş ölkədən gəldi. Rəhbəri olduğu Liatris Holdingin nəzdində fəaliyyət göstərən, Liatris yapımın ərsəyə gətirdiyi Ağır Romantik adlı filmin İstanbulda möhtəşəm qala gecəsi baş tutdu. Liatris yapım bir neçə iş gördü, bilirsiniz ki, konsertlər etdi, Sibelcan xanımın konsertini etdik, Silanın konsertini etdik və bir film artıq ortaya çıxartdı. Çox həyəcanlıyam və düşünürəm ki, inşallah ki, xoşa gələr, bəyənilər. Çox da məmunam ki, aktyor seçimimi düzgün etmişəm. Anşlaqla keçən gecədə film eyni anda 5 zalda yayımlandı. Hər genç qızın hayalidir Beyaz adlı bir prens. Aşk dolu bakışları ilə içini eritən. Benimle evlenir misin? Kollarıyla sımsıkı saran, şiirler yazdıran, şarkılar söyleten, yanındayken bütün her şeyi unutturan gerçek bir aşk adamı hayal eder her genç kız. Gecəyə Liatris Holdingin rəhbəri Ruhi Əliyeva, filmin baş qəhrəmanları Onur Tuna, Tuvana Türkay və ekran işində rol alan Altan Erkəkli, Sərvət Pandur, Durul Bazan və başqaları qatıldı. Azərbaycanın iki tanınmış siması, aparıcı Nanə Ağamalıyeva və stilist Anar Ağakiyev də qala gecədə iştirak edən məşhurlar sırasında yer aldı. Əsli və Kərəmin sevgisindən bəhs edən ekran işi kifayət qədər tamaşaçı marağına səbəb oldu və qonaqlar tərəfindən ayaq üstü alqışlandı. Həm aktyor heyəti, həm də gecənin qonaqları Ruhi Əliyevanı uğurlu işinə görə təbrik etdilər. Oynadığım rol iki farklı rol aynı film içərisində. Bu, beni cəzbədən tərəf oldu. Oyuncu olarak teknik anlamda ilk beni cezbeden taraf buydu. Yani birinci ya da ikinci olması değildi konunun. Nasıl bir film çektik ben de merak ediyorum ama çekerken eğlendiğimiz anlar var. Senaryoda o kadar güzel bir yere sığınmış ki Kerem aşkı için. Senaryoda bu kabul edilebilir bir duruma gelmiş. Neticede o sadece benimle beraber olabilmek için böyle bir yalan söylüyor. Çünkü Aslı benim oynadığım karakter çok idealist bir ailenin kızı. Ağır Romantik 13 fevraldan itibaren Almanya, Hollanda, Danimarka, Belçika, Fransa, Avstriya, Rumıniya, Yunanistan, Xorvatiya, Bulgaristan, Albanya, Moldova, Şimali Makedonya, Slovenya, Serbiya, Montenegro və Kosova'da. 14 fevraldan isə Türkiyənin bütün şəhərlərində nümayiş olunmaqdadır. Filmin Bakı qalası martın 7-sində aktyorların və yaradıcı heyətin iştirakı ilə gerçəkləşəcək. Ağır Romantik filmini Azərbaycanda izləyəcək tüm dostlara sevgilər, selamlar, güzəlliklər.